إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله صلى الله عليه وعلى آله وصحبه وسلم تسليما كثيرا إلى يوم الدين فإن خير الكلام كلام الله وخير الهدي هدي محمد صلى الله عليه وسلم وشر الأمور محدثاتها وكل محدثة بدعة وكل بدعة ضلالة وكل ضلالة في النار أما بعد عزيز مسلمانlar həmişəki kimi hamınıza eləcə də özümə Allahdan qorxmağı və Peyğəmbərimiz sallallahu aleyhi və səlləmin yolunu tutub getməyi nəsət edirəm. Bugün biz sizə beşikdə dil açıb danışan körpələrdən danışacaq. Onlardan biri haqda artıq əvvəlki dərslərimizdə danışmışıq. O zalim padişah ki, xəndəklər qazdırır və imanından dönməyən hər kəsi o xəndəklərdə yandırır, həmin vaxt qucağında südəmər körpəsi olan bir qadını xəndəyin kənarına gətirirlər. Qadın dinindən dönüb geri çəkilmək istədikdə körpə dil açıb deyir. Anacan, səbirli ol, həqiqətən də sən haqq yoldasan. Həmsinin, beşikdə danışmış körpələr barədə İmam Buxari və Müslimin Əbu Hüreyra radiyallahu anhudan rəvayət etdiyi hədistə Peyğəmbər sallallahu aleyhi və sələm demişdir. Südəmər körpələrdən beşikdə ikən üçü danışmışdır. Burada üçü deyildikdə ancaq İsrail oğullarından olan körpələr nəzərdə tutulur. Onlardan biri Məryəm oğlu İsa aleyhissalamdır. Bu xüsusda Quranda deyilir. Məryəm körpəni qucağına alıb öz tayfasının yanına gətirdi. Onlar dedilər, ey Məryəm, sən yaramaz bir iş tutdun. Ey Harunun bacısı, atan pis kişi, anan da pozğun deyildi. Məryəm körpəyə işarə etdi. Onlar dedilər, beşikdə olan körpə ilə necə danışaq? Körpə dil açıb dedi, mən Allahın quluyam. O mənə kitab verdi və məni peyğəmbər etdi. Harada oluramsa olum, məni mübarək etdi və nə qədər ki sağam, mənə namaz qılıb zəkat verməyi əmr etdi. Həm də məni anama qarşı qayğı keş etdi, məni lovğa və bədbəxt etmədi. Doğulduğum gündə, öləcəyim gündə, yenidən dirildiləcəyim gündə mənə salam olsun. Beşikdə danışmış körpələrdən ikincisi, Cüreycin dindirdiyi körpədir. Sahabələr Peyğəmbər sallallahu aleyhi və səlləmdən ey Allahın Peyğəmbəri, Cüreycin dindirdiyi körpə kimdir? Deyə soruşduqda o demişdir. Cüreyc öz komasında ibadətlə məşğul olan abid bir adam idi. Bir gün Cüreycin anası gəlib ey Cüreyc deyə onu çağırdı. Bu vaxt o namaz qılırdı. Odur ki, namazdaykən öz-özünə anam mı ya namaz mı dedi, sonra da namazı anasına cavab verməkdən üstün tutdu. Anası ikinci dəfə onu çağırdı. Amma o yenə öz-özünə anam mı ya namaz mı dedi, sonra da namazı üstün tutdu. Anası üçüncü dəfə onu çağırdı. O yenə öz-özünə anam mı ya namaz mı dedi, sonra da namazı üstün tutdu. Anası onun cavab vermədiyini görüb, dedi, ey Cüreyc, pozğun qadınların üzünə baxmayınca Allah sənin canını almasın. Sonra anası çıxıb getdi. Nəhayət, bir gün Cüreyc öz komasındaykən pozğun qadın gəlib onu yoldan çıxartmaq istədi. Lakin o imtina etdi. Belə olduqda qadın çobanın yanına gedib onunla yaxınlıq etdi və bir müddət keçdikdən sonra dünyaya uşaq gətirdi. Cəmaat ondan
Uşağın kimdən olduğunu soruşduqda, Cüreyzdəndir dedi. Naxırsı ilə yaxınlıq etmiş o qadını, zinadan doğulmuş körpəsi ilə birgə padişahın yanına gətirdilər. Padişah soruşdu, uşaq kimdəndir? Qadın Cüreyzdəndir deyə cavab verdi. Padişah yenə soruşdu, komanın sahibi mi? Qadın bəli deyə cavab verdi. Padişah dedi, onun komasını dağıdın, özünü də yanıma gətirin. Padişahın adamları onun komasını baltalayıb yerlə yeksan etdilər. Özünün də əllərini kəndirlə boynuna bağlayıb padişahın yanına apardılar. Cüreyc zinakar qadınların yanından keçərkən onları görüb gülümsədi. Onlar da cəmaatın arasından ona baxırdılar. Padişah dedi, bilirsən bu qadın nə iddia edir? Cüreyc soruşdu, nə iddia edir ki? Padişah dedi, iddia edir ki, uşaq səndəndir. Cüreyc qadından soruşdu, doğrudan mı sən belə iddia edirsən? Qadın bəli deyə cavab verdi. Onda Cüreyc soruşdu, o körpə haradadır? Dedilər, budur, qadının qucağında. Cüreyc dəstəmaz alıb namaz qıldı. Sonra da dünyaya gəlmiş körpənin yanına gəlib dedi, atan kimdir, ay uşaq? Körpə naxırçıdır deyə cavab verdi. Padişah Cüreycin təqsiri olmadığını anlayıb dedi, sənə qızıldan koma düzəldəkmi? O xeyr deyə cavab verdi. Padişah dedi, bəs gümüşdən necə? O yenə xeyr deyə cavab verdi. Padişah dedi, bəs nə edək? Cüreyc dedi, onu əvvəlki şəklində qaytarın. Sonra padişah soruşdu, bəs nə üçün yolda gələrkən gülümsədin? Cüreyc, bildiyim bir şeyə gülümsədim. Anamın duası mənə yetişdi dedi, sonra da başına gələni onlara danışdı. Diqqət edin, qardaşlar. Cüreyc, rahiməhullah, xoş günündə komasına çəkilib Allaha ibadət edir. Çətin gündə də Allah onu yad edir. Onu bu cəncəldən qurtarır və ona kəramət bəxş edir. Cüreyc başına bu müsibət gəldiyi zaman namaz qılıb Allahdan kömək diləyir. Bu xüsusda uca Allah möminlərə belə buyurur. Ey iman gətirənlər, səbir etmək və namaz qılmaqla Allahdan kömək diləyin. Həqiqətən Allah səbir edənlərlədir. Allah Azzə və Cəllə həmsinin buyurur, səbir etmək və namaz qılmaqla Allahdan kömək diləyin. Həqiqətən bu, Allaha itaat edənlərdən başqa hamıya ağır gəlir. O ki, qaldı üçüncü körpəyə. Əbu Hüreyra radiyallahu anhın rəvayət etdiyi həmin hədistə Peyğəmbər sallallahu aleyhi və sələm demişdir. İsrail oğullarından olan bir qadın öz uşağını əmizdirərkən yaraşıqlı bir atlı onun yanından keçdi. Uşağın anası atlını görüb dedi, Allahım, mənim oğlumu da bunun kimi et. Bu vaxt uşaq anasının döşünü buraxıb atlıya tərəf üst tutdu və dedi, Allahım, məni onun kimi etmə. Peyğəmbər sallallahu aleyhi və sələm davam edib deyir, sonra bir kəniz oradan keçdi və uşağın anası dedi, Allahım, mənim oğlumu bunun kimi etmə. Bu vaxt uşaq anasının döşünü buraxıb dedi, Allahım, məni onun kimi et. Sonra yenə anasının döşünü əmməyə başladı. Onda anası dedi, niyə belə? Yenə uşaq dil açıb dedi, o atlı qəddar adamlardan biridir. Bu kəniz barəsində isə o zina edib, oğurluq edib deyirlər, halbuki o belə bir iş tutmayıb. Hədisdən aydın olur ki, qadın zahirən gördüyünü diləyir və nəyin onun övladı üçün xeyirli olduğunu bilmir.
Həqiqətən də, Quranda deyildiyi kimi, ola bilsin ki, sevmədiyiniz bir şey sizin üçün xeyirli, sevdiyiniz bir şey isə sizin üçün zərərli olsun. Allah bilir, siz isə bunu bilmirsiniz. Beşikdə dil açıb danışmış növbəti körpə barədə rəvayət edilir ki, Peyğəmbər sallallahu aleyhi və sələm demişdir. İsra gecəsi mən gözəl bir iy duydum və bu nədir ey Cəbrail deyə soruşdum. Cəbrail dedi, bu Firavunun qızının saçlarını darayan qadının iyidir. Bu qadın yenə bir gün o qızın saçlarını darayarkən daraq əlindən yerə düşdü və o Bismillah dedi, darağı götürdü. Onda Firavunun qızı soruşdu, atamı qəst edirsən? Qadın dedi, mənim də Rəbbim, sənin də Rəbbin, atanın da Rəbbi olan Allahı qəst edirəm. Qız, atama deyəcəyəm, dedi. Qadın dedi, de. Qız bunu atasına xəbər verdikdən sonra, Firavun bu qadını yanına çağırıb dedi, sənin məndən başqa Rəbbim mi var? Qadın dedi, mənim də Rəbbim, sənin də Rəbbin göydə olan Allahdır. Onda Firavun onu cəzalandırmaq üçün mis qazanda yağı dağ eləməyə əmr etdi. Qadın dedi, səndən bir xahişim var. Firavun soruşdu, nədir xahişin? Qadın dedi, xahişim budur ki, mənim və övladlarımın sümüklərini bir yerdə dəfn edəsən. Firavun dedi, istəyin yerinə yetiriləcək, çünki bizim boynumuzda sənin haqqın vardır. Bundan sonra o qadının gözləri önündə övladlarını bir-bir qazana atıb yandırdılar. Axırda südəmər körpəsini qazana atdıqda körpə dil açıb dedi, anacan, sən həqiqətən də haq yoldasan. Qeyd edək ki, mühəddislərin bəzisi bu hədisin isnadının mötəbər olduğunu, digərləri də zəif olduğunu demişlər. Növbəti dil açıb danışmış körpə, bəzi təfsirçilərin nəql etdiyinə görə Yusuf aleyhissalamın günahsız olduğuna şahidlik etmiş körpədir. Albani rahimahullah bu mövzudan danışarkən demişdir, Quran ayələrinin zahirindən bunun doğru olmadığı, o şahidin uşağı yox, yaşlı adam olduğu anlaşılır. Əgər bu şahid körpə olmuş olsaydı, qadın yalan danışır deməklə kifayətlənərdi. Lakin dediyini əsaslandırması və əgər onun köynəyi öndən cırılıbsa qadın doğru deyir, o isə yalancılardandır. Yox, əgər onun köynəyi arxadan cırılıbsa qadın yalan deyir, o isə doğru danışanlardandır deyərək məsələyə aydınlıq gətirməsi onun yaşlı adam olduğundan xəbər verir. İbn Cərir At-Tabari rahimahullah səhih isnadla İbn Abbas radiyallahu anhumadan bu şahidin saqqallı bir kişi olduğunu rəvayət etmişdir. Səhih olan rəy də elə budur. Bundan başqa, bəzi təfsirlərdə İbrahim aleyhissalamın, Yahya aleyhissalamın, Muhammed sallallahu aleyhi və səlləmin körpə ikən danışdığı, ha belə Peyğəmbər sallallahu aleyhi və səlləmin zamanında Mübarək Əl-Yəmənənin beşikdə danışdığı xəbər verilir. Lakin bu barədə varid olmuş rəvayətlərin hamısı əsassızdır. Yenicə dünyaya gəlmiş körpənin dil açıb danışması əlbəttə ki, möcüzədir. Möminlər iman gətirirlər ki, hər şeyə qadir olan Allah nəinki beşikdəki körpəni, dili olan körpəni, hətta cansız olanları belə danışdırmağa qadirdir. Bu xüsusda Uca Allah buyurur, yer titrəyib lərzəyə gələcəyi zaman yer öz yükünü bayıra atacağı və insan ona nə olub deyəcəyi zaman, həmin gün yer öz əhvalatlarını danışacaqdır. Çünki Rəbbin ona vəhy edəcəkdir. Zəlzələ surəsi 1-ci ayədən 5-ci ayəyə qədər. Həmçinin Allah subhanahu wa ta'ala Fussilət surəsinin 19-cu,
20-ci və 21-ci ayələrində buyurur. Allaha düşmən kəsilənlər cəhənnəmə sürüklənib toplanılacaqları günə qədər bir yerdə saxlanılacaqlar. Nəhayət, onlar oraya gəldikləri zaman qulaqları, gözləri və dəriləri onların etdikləri əməllər barəsində onların əleyhinə şahidlik edəcəklər. Onlar öz dəyərlərinə, nə üçün əleyhimizə şahidlik edirsiniz deyəcəklər. Dəyərləri isə deyəcək, hər şeyi danışdıran Allah bizi danışdırdı. Bu danışdığımız rəvayətlərə diqqət yetirsəniz, görərsiniz ki, beşikdə danışan körpələrdən hər biri Allahın vəhdaniyyətini və qüdrətini sübuta yetirmək üçün danışmışdır. Allahdan istəyimiz budur ki, bizlərə də son nəfəsimizə dək tovhidi yaşamağı, yalnız Allaha ibadət etməyi nəsib eləsin. Subhanək Allahumma və bihəmdik, əşhədu ən la ilahə illə ənd, əstəğfiruka və atubu iləyik.